Salamlar, sayğılar, əziz dostlar. Bu cələsə Kərəm gözəlləməsi ya həman Əhmədi Kərəm havasının amuzuşuna başlayırıq. Bu havada kökümüz secah kökü ya mi köküdür. Tionerlə aşağı simlər, alt simlərin kökü. Üst simlər və orta simlər. Bu halətdə köklənibdir. Bu havamız ritmi 6-8'dir. Yəni hər mizanımızda 2 qədəm olmalıdır. Əvvəl bölümün çalğısını çalım, sonra keçək mizan və mizan amuzuşa. Bu əvvəl bölümün çalğısı idi. Keçək indi mizan və mizan amuzuşuna. Əvvəl mizanımız bu halətdə çalınır. Bu çalğısıdır. Gedək indi bunun tozihini. 6 mizrapdır. Yəni 2 qədəmdir. Hər qədəm 3 mizrapdır. Cəmən 6 mizrapdır. Mizraplarımız rast çəpdir. Əvvəl mizrabımız dodadır rast. Do eləyə bilirik. 2-ci barmaq ya 3-cü barmaqla tutaq. Doda rastı vuraq. Bir ilə si bemolda çəp. Dubara 2-ni qoya bilirik. Do rast. Dubara do çəp. Si bemol rast. Qalxırıq bir ilə. La pərdəsi çəp. Aram ritmin çalım. Bu halətdə aram ritmidir. Solfeji olur. Do, si, do, si, la. Səri haləti bu cür oldu. İdamədə 2-ci mizanımız bu halətdə çalınır. Bu çalğısıdır. Mizrapları əvvəl mizrabımız 2-ci barmağına si bemolda rast. Bir ilə lada çəp. Qalxırıq bir ilə sol rast. 2-ci barmaqla lada rast. 2-ci barmağı götürürük. Solda birinci barmaqla rastı mizraf vururuq. Mizrafdan sonra solun kisəsini eşitdik kamil. Axirdə 3-cü barmaqla si bemoldan da səs alırıq. İşarə vururuq yəni. Bu halətdə. Pəs solda mizraf dəyir. Sonra 3-cü barmağı çırpırıq və si bemol pərdəsindən səs alırıq. Bu halət. Aram ritmin çalım bu mizanımızı. Bu cür olur. Si, la, sol, la, sol. Səriyi bu cür oldu. İdamə verək. 3-cü mizanımız